İctimai Palata avqustun 14-də növbətdə dəyirmi masa keçirdi. Hüquq müdafiəçiləri, siyasətçilər, ictimai fəalların iştirak etdiyi dəyirmi masada Azərbaycanın istintaq təcridxanaları və cəza çəkmə yerlərində saxlanılma şəraiti müzakirə edilib. Tədbirdə çıxış edən AXCP sədri Əli Kərimli bildirib ki, təcridxana və cəza çəkmə yerlərində problemlər tez-tez gündəmə gəlsə də, illərdir həll olunmamış qalıb. Həbs və saxlanma zamanı qanunsuzluqlardan danışan Əli Kərimli xüsusi xidmət orqanlarının hələ də təcridxanalarının qalmasını deyib. Azərbaycanda hələ də silah əmək düşərgələrindən, istintaq təcridxanalarından xüsusi olaraq işgəncə məqsədləri üçün istifadə olunur. Bu baxımdan qeyd eləmək lazımdır ki, BMT-nin İnsan Haqları Komissiyasının xüsusi qətnaməsinə baxmayaraq, Azərbaycan bir neçə ölkədən biridir ki, burada xüsusi xidmət orqanının təcridxanası qapanmayıb. Bütövlükdə dünyada bu sistem artıq qapanıb, Ədliyyə Nazirliyinə təqdim olunub, istintaq təcridxanaları bütövlükdə, amma Azərbaycanda Milli Təhlükəsizlik Nazirliyinin istintaq təcridxanası saxlanılır və mən öz təcrübəmdən də bilirəm ki, məsələn, siyasi abonentlərinin qohumlarını girov saxlamaq üçün istifadə olunur, başqa bir məqsədə yaramasa da. Daha sonra keçmiş vicdan məhbusları sayılan şəxslər həbsxanalardakı vəziyyətlə bağlı danışıblar. Müsavat Partiyası Mərkəzi İcra Aparatının rəhbəri Arif Atılıb qeyd edib ki, Azərbaycandakı əksər təcridxanalar 2-ci Dünya müharibəsindən sonra tikilib və standartlara cavab vermir. Arif Hacılı bildirib ki, həbsxanalardan danışan zaman iki məsələyə diqqət etmək lazımdır. Bir, saxlanma şəraitinə, ümumiyyətlə o saxlanma şəraiti standartlara cavab verilmir. İkincisi, heyətin, yəni mövcud strukturlar qanunlara əməl edirmi? Yəni orada işgəncələr mövcuddurmu, korrupsiya və rüşvətxorluq yoxdurmu və s. İlk olaraq onu demək olar ki, bir nömrəli təcridxana İstisna olmaqla Azərbaycanda olan heç bir təcridxana standartlara cavab vermir və orada insanların saxlanma şəraiti həddən artıq pisdir. Digər düşərgələrin heç birində normal və müasir standartlara cavab verən şərait yoxdur. Binalar köhnədir, avadanlıq köhnədir, ərazilər balacadır, dustaqların deməli işləməsi üçün şərait yoxdur, normal istirahəti üçün şərait yoxdur və onlar üçün normal bir insani şərait yaradılmıyor. Digər 2 aprel məhbusu AXCP sədri müşaviri Sahib Kərimov da cəza çəkmə illərində vəziyyətin ağır olduğundan şikayətlənib. Sahib Kərimov həbsxanalarda rüşvətin geniş yayıldığını da deyib. O bildirib ki, həbsxanalarda narkotik istifadəçilərin saxlanması yanlışdır. Cəza çəkmə müəssisələrindəki ağır şərait qeyd olunduğu kimi narkotik maddə istifadəçilərində depressiyanı daha çox artırır və narkotik maddəyə həvəsi və yenidən bundan istifadəni daha gücləndirir. Bu baxımdan Azərbaycanda 234-cü maddə ilə biri ilə xüsusən narkotik maddələrin istifadəsində cəzasına məhrum edilmiş şəxslərin həmin cəza çəkmə müəssisələrində saxlanması heç bir standart uyğun deyil. Çox yaxşı olardı ki, bunun üçün xüsusi mühafizə müəssisələri tikilsin. Keçmiş məhbuslardan Müsavat Gənclər Təşkilatının sədri Tural Abbaslı da həbsxanalarda mənəvi durumun ağır olmasından danışıb. 120-125 nəfər eyni barakda yatır. Eyni barak deyirlər, eyni kazarma tipli yerlərdir və bütün o vərəm xəstəsi, gepatiti olan, qripi olan hamısı eyni yerdədir. Yəni ki, yatacaqlar arasında yer də hardasa 40 santimdir. Yəni ki, arada, belə deyək, qarşındakı biraz yüksəkdən nəfəs alanda onun nəfəsini üzərində rahat hiss edirsən. Və tutaq, İki çarpayı bitişikdir. İkisi o heç, ikisi bitişikdir, ikisinin arasındakı da məsafə 40 santim ancaq olur. Və tutaqların tələbi nədir? Bu dəqiqə biz Bakıda 42 dərəcədə, burada biz oturmuşuq, hələ istilənirik. Onlar heç sərinləşdirici, o kondisioner filan 5 məkan da istəmir. Sadəcə ventilyasiya sistemi xahiş edirlər ki, qardaş, bir dənə yekə motordur, qoyun ki, orada nəfəsimizi çölə bulsun. Oradakı insanların nəfəsləri, yəni təmiz hava oda bilər. Ədliyyə sahəsində islahatlara ehtiyac olduğunu deyən vəkil Fəxrəddin Mehdiyev isə elmi tədqiqatların göstəricilərini istinad edərək deyib ki, 1% işsizliyin artması 6% cinayətin artmasına gətirib çıxarır. Artıq işsizliklə cinayətkarın arasında nə qədər ciddi funksional bağlılıq var. Ona görə bu məsələdə bütövlükdə elə istiqamət getməlidir ki, burada işsizliyin, sosial-iqtisadi problemlərin həlli istiqamətində getməlidir. Ona görə belə bir deyim var. Deyir ki, iş yerləri açmayan hakimiyyət həbsxanalar açmağa məhkumdur. Ona görə indi burada çıxış edən yoldaşlardan biri bu məsələyə önəmli deyil. Məsələn, 20 min, biz amma normativ ilə də nə qədər bizdə 10 minə qədər artıq məhkus bizdə cəmiyyətdən təcrid olunur.
Məsələnin bu önəminə mən hesab edirəm ki, diqqət yönəltmək lazımdır.